Hər vaxtınız xeyir, reala baxırsınız. Ukraynada COVID-19 virusuna yoluxmaların sayında yenidən sıçrayış müşahidə olunur. Belə ki, son sutka ərzində Ukraynada rəsmi məlumata görə 833 yeni yoluxma faktı qeydə alınıb. Önceki günlə müqayisədə 152 yoluxma faktı artıqdır. Ötən gün ərzində ölənlərin sayında da artım var. 23 nəfər virustan ölüb. Sağlanların sayı isə 314 nəfərdir. Ümumilikdə isə bugünə dək Ukraynada COVID-19 virusuna 38.074 rəsmi yoluxma faktı qeydə alınıb. Onlardan 1035 nəfərin ölüb, 16.956 nəfəri isə sağalıb. Ukrayna Səhiyyə Nazirliyinin açıqladığı göstəricilərə görə koronavirusla bağlı ən yaxşı durum Ukraynanın şərqində, daha dəqiq olsam, Luqansk vilayətindədir. Ən acılacaqlı vəziyyət isə Lvov vilayətindədir, yəni Ukraynanın qərbində. Bu da azmış kimi Ukraynanın qərb regionlarında güclü daşqınlar da başlayıb. Son bir neçə gün ərzində yağan güclü yağışlar nəticəsində dağlarda sellər əmələ gəlib, sellər də bəndləri dağıraraq kəndlərə, yollara və digər infrastruktur obyektlərinə külli miqdarda ziyan vurub. Təbii fəlakətin episentrində bir neçə kənd var. İvano-Frankovsk vilayət administrasiyasından verilən məlumata görə 70-ə yaxın ev və digər kənd təsərrüfatı obyektinə sellər nəticəsində dağıntılara məruz qalıb. 11 avtomobil körpüsü tamamilə dağılıb, 24 avtomobil və 7 piyada körpüsü isə daşqınlar nəticəsində yararsız hala düşüb. Ukraynanın Fövqəladə Hallar üzrə Dövlət Xidməti və Milli Polis Qüvvələri insanların təbii fəlakət zonasından təxliyəsi ilə məşğuldur. Hələ ki, ölən, yaralanan və itkin düşənlər haqqında heç bir rəsmi məlumatlar açıqlanmır. Və sonda, iyun ayının 21-də Kiyevdə partlayış baş verən yaşayış binasının qalıqları altından daha iki insanın meyidi çıxarılıb və bununla da faciə zamanı həlak olanların sayı 5-ə çatıb. Reala baxmağa davam edin, real xəbərlər alın. Fuad Əliyev, Real TV, Ukrayna Bürosu.